Bir çox sevilən mahnıların müəllifi, ifaçı Aydın Sani dayan görüm dinləyəm. Və son zamanlar gündəmdən düşməyən müğənni Türkan Vəlizadə Xəyalə ilə axşam söhbəti verilişinin qonağıdır. Dərdim olmaz yaxın olsam səninlə. Aydın Sani kimə ismarıc göndərdi? Mən partladan mahnını sənə niyə verməliyəm? Türkan Vəlizadə hansı açıqlaması ilə gündəmi zəbt edəcək? Beynimdən, ruhumdan, ürəyimdən çıxartdım bir kənara. 23 aprel saat 21:45-də. Görüş vaxtını izləmişəm. Görüş vaxtını izləmişəm. Xəyalə ilə axşam söhbətində.